Nikol Paşinyan son təxribat əmri ilə sülhün üstündən xətt çəkməyə çalışır. Biraz əvvəl hərbi ekspertimiz də bu barədə danışdı. Qərbin sülh danışıqlarını intensivləşdirdiyi ərəfədə bu təxribatların arxasında əslində kim dayanır? Əksər ekspertlər gərginlikdə Rusiyanın əlinin olduğunu qənaətindədirlər. Əgər İrəvan Kremlin təxribat əmrini yerinə yetirirsə, Qərbin buna münasibəti necə olacaq? Bu barədə sujetimizi sizə təqdim edirik. Qərb, İrəvan və Bakını danışıqlar masasında bir araya gətirməyə çalışsa da, Ermənistan sərhəddə vəziyyəti qəsdən gərginləşdirməyə davam edir. Ermənistan Silahlı Qüvvələri Basarkeçər rayonunun Zod istiqamətində yerləşən mövqələrindən Azərbaycan ordusunun üzbəüz mövqələrini müxtəlif növ atıcı silahlardan intensiv atəşə tutmaqla təxribat törədib. Bəzi ekspertlər düşünürlər ki, itkilərin də olduğu təxribatı Ermənistan tərəfi tək başına törətməyib. Paşinyan biliyorsunuz parada gitti. 9 May paradına orada Putin'le görüştü, oradaki diğer Rus yetkililerle görüştü. Washington danışıklıklarına gittiği için, Brüksel danışıklıklarına gittiği için ondan sonra Fransa ile danışıklık gördüğü için Rusya'dan bir tepki ve reaksiyon gördü. Dolayısıyla bugünkü meydana gelen, Allah şehidimize rahmet eylesin, meydana gelen olayın etkisi, Rusya etkisi, Rusya'nın ondan sonra Ermenistan içerisindeki uzantılarının etkisi, bir de Cenab-ı Prezident'in dün Şuşa'dan verdiği mesajlar, kararlılık mesajlarına karşı ondan sonra bir karşı bir faaliyettir diye değerlendiriyorum. Washington vasitəçiliyi tərəfləri sülh istiqamətində müəyyən qədər yaxınlaşdırsa da, ekspertlər bu formatı Rusiyanın qəbul etməyəcəyini bildirirdilər. Bu məsələdə Qərb Rusiya qarşı durmasında maraqların daha çox Qərbə yönələcəyi halda Rusiyanın səssiz qalmayacağı, təxribatlarla gərginliyi yaradacağı da istisna edilmirdi. Baş verən hadisələrlə bağlı 15 gün qabaq mən proqnoz vermişdim ki, qarşı tərəf cəmləyir sərhəd boyunca Azərbaycanın sərhəd boyunca bütövlüklə hərbi texnikasını və qüvvəsini toplayır və may ayından sonra vəziyyət ağırlaşacaqdır. Sərhəddimizdə eskalasiya artacaqdır. Burada daha çox maraqlı olan Rusiya tərəfi olacaqdır. Çünki nə Paşinyanın ayın 9-unda Rusiya parada getməsi, nə Washington görüşləri, nə də Brüssel və sonradan yenidən Moskva görüşləri hələ o zaman bəlli deyildi. Yəni gündəmdə olmadığı zaman artıq mən demişdim ki, Rusiya burada yenidən təxribatları yaradacaqdır. Ekspertlər sərhəddəki təxribatlarda birbaşa Moskvanın əlinin olduğunu hesab edirlər. Analitiklər onu da bildirirlər ki, Kreml bu addımı ilə xüsusən Qərbə nəzarət mənim əlimdədir mesajını verməklə 14 maydakı görüşə mani olmaq istəyir. Qərblə Rusiya arasında qalan Ermənistanın baş naziri Nikol Paşinyan isə mayın 14-də üçtərəfli görüşün planlaşdırıldığı Brüsselə səfərini ləğv etmək niyyətində olmadığını bildirib. Bəzi təhlilçilər indi şimal qonşumuzun təxribat sifarişini yerinə yetirən Ermənistanı Qərbin ciddi cəzalandıracağını gözləyirlər. Belə dəyərli izləyicilərimiz, dediyimiz kimi yenə də vəziyyət gərgin olaraq qalır. Bir daha Müdafiə Nazirliyinin məlumatını diqqətinizə çatdıraq ki, ötən sutka ərzində Ermənistan Silahlı Qüvvələri tərəfindən müxtəlif istiqamətlərdə yerləşən mövqələrimiz ümumilikdə 17 dəfə atəşə tutulub ki, bu dəfə Tovuz, Kəlbəcər, Laçın Ermənistan Silahlı Qüvvələri əlbəttə ki, əsas hədəf olaraq götürüblər. Digər tərəfdən isə Rusiya Sülhməramlı Qüvvələrinin olduğu ərazidən də Tərtər, Xocalı, Şuşa və Laçın istiqamətləri 9 dəfə atəşə tutulub.